Dördüncü fəsil. Vüqar evdə çox ləngimədi. Arzu sarıdan nigarançılığı demək olar ki, qutarmışdı. Həsrətini çəkdiyi sülhün yaranacağına inamı indi biraz da artmışdı. Bu inamı həqiqətə çevirmək üçün axşamı qızın dərsdən qayıtmağını gözləmək lazım idi. O vaxtacan institutdakı işlərindən də ürək açan bir xəbər öyrənə bilsəydi, heç dərdi olmazdı. Sevgili görüşünə keyfi kök, damağı çağ gedərdi. Küsülü yar könlü almağa şən əhval ruhiyyənin təsiri böyükdü. O çörəyini yeyib, üst başını səliqəyə saldı. Çəkmələrinin tozunu alıb ayna qabağına keçdi. Qoca cənnət ananın çoxdankı bir nəsihəti qulağında idi. Cavan adam üst başına, geri geyiminə gərək həmişə fikir versin. Qız gəlin arasına pinti, töküldüm, itdim çıxmaq ayıbdır. İndi qız gəlinlərdən savayı onu institutda istəməyənlər, gözü götürməyənlər də yox deyildi. Bu adamlara özünün sarsılmadığını sübut üçün zahiri görkəmin də müəyyən əhəmiyyəti vardı. Amma institutda belə sübuta ehtiyac qalmadı. Foyedə heç kim rastına çıxmadı. Adətən direktorun qəbul otağının ümumi şöbənin ətrafında vurnuxan əməkdaşlardan bir nəfər də gözə dəymirdi. Nəhəng bina elə bil boşalmışdı. Üst mərtəbələrdə də ayaq səsi, insan hənirtisi eşidilmirdi. Bu qeyri-adi sükut Vüqara ilk anlarda yad və qəribə göründü. Fikirləşdi ki, bəlkə istirahət günüdür, hamı evində eşiyindədir. Elə isə qapı nə üçün taybatay açıqdı? Gözətçi onu nə üçün içəri buraxdı? Vüqar foyenin ortalarına qədər gəlib ayağını saxladı. Dönüb dala baxdı. Gözətçidən nə isə soruşmaq istəyirdi. Həmin anda nəzərləri qapının hündüründən vurulmuş divar saatına sataşdı və hər şey öz-özünə aydınlaşdı. Yadına düşdü ki, indi laboratoriyalarda işin ən qızğın vaxtıdır. Bir qayda olaraq günün ikinci yarısına, nahar fasiləsinə dək heç kim elmi, yaradıcı fəaliyyətdən ayrılmır. İnstitutda artıq qanun halı almış bu ciddi nizam-intizamdan xoşlandı. Qabaqlarda özü laboratoriyada gecəsini gündüzünə qatdığı zamanlarda belə bir intizamın, qanun qaydanın mövcud olduğunun fərqinə varmamışdı. Belə-belə şeylərə diqqət yetirməyə vaxtı hardaydı? Yoluna davam etdi. Xoşlandığı sakitliyi pozmamaq xatirinə ayaqlarına döşəməyə asta-asta basıb, daxili əmrlə elanlar vurulan lövhəyə yanaşdı. Görəsən onun barəsində nə yazıblar, nə deyirlər? O gedəndən sonra institutda nə kimi hadisələr baş verib? Ancaq diqqətinə layiq yazı tapmadı. Əmirlərin tarixi köhnə idi. Ona aidiyyatı yox idi. Bir-birinə bitişik yapışdırılmış iki elanın birincisində partiya, komsomol və həmkarlar təşkilatları, İnstitutun futbol komandası Azərbaycan SSR-i Elmlər Akademiyasının çempionu adı almağı münasibəti ilə qızğın təbrik edir, idmanda və elmi yaradıcılıqda müvəffəqiyyətlə çalışan gənc elmi işçilərə daha parlaq qələbələr arzulayırdı. İkinci elanda isə mənzil tikdirmək üçün kooperativə yazılanların nəzərinə çatdırılırdı ki, borclarını gecikdirməsinlər. Üzvlük haqqını bütünlüklə ödəsinlər. Əks təqdirdə adları siyahıdan çıxarılacaq. Vüqar nə üçünsə gülümsünüb, lövhədən aralanmaq istəyəndə təəccüblü, eyni zamanda hökümlü bir səs onu saxladı. Yoldaş Şəmsizadə? Vüqar duruxdu. Yerindən qımıldanmadı. Səs ona tanış deyildi. Belə ərkilə, nida ilə danışan kim ola bilərdi? O, dönüb dala baxana qədər kök, bəstəboy bir arvad düz qənşərində dayandı. Şükür Allaha, axır ki üzünüzü gördük, axır ki gəlib çıxdınız. Sözlərinin ötkəm ahəngində həm qəribə sevinç, həm də dərin məzəmmət birləşmiş bu qadın institutun ümumi işlər şöbəsinin müdirəsi Bəkdaşova idi. İşində olduqca dəqiq, sahmanlı və son dərəcə qanunpərəs Bəkdaşovadan kiçikdən böyüyə hamı tük salırdı. Rəsmiyyət sevən, az-az gülüb danışan bu ciddi qadınla ağ saçlı professorlar, hörmətli alimlər də çəkinəcəkli, ehtiyatlı davranırdılar. Bəkdaşova ilə səsini ucaldıb mübahisə eləyəni, ona gözün üstə qaşın var deyəni hələ görən, eşidən olmamışdı. Zəhimli, zabitəli arvadın onu çox həlim, üzügülər dindirməsi Vüqarı sevindirdi. Demək, institutda vəziyyət pis deyildi. Xeyir xəbər var idi. Yoxsa Bəkdaşova onu nəinki belə hayküylə qarşılamaz, heç saya salıb üzünə də baxmazdı. Salamın əleyküm, Səlminas xanım, keyfiniz necədir? Vüqar bunları şadyanalığından dedi. Qaraqabaq ümumi işlər müdirəsinə özünü səmimi göstərmək, arada onunla şirin münasibət yaratmaq istədi. Ancaq qaş düzəltdiyi olub, vurub göz döktü. Unutmuşdu ki, Bəkdaşovanın bu sayaq lütfkar, xoşa gəlim sözlərdən zəhləsi gedirdi. Ona salamı da gərək rəsmi, cızığından çıxmadan verəsən. Hal-əhval soruşmaq, işə dəxli olmayan söz-söhbət başlamaq artıq şeydir. Salam,
Vəssalam. Bəkdaşovadan cavab gəlmədi. Qaşqabağı tezcə sallandı. Köksünü ötürüb sərt və ciddi danışdı. Haralardasız, balam? Səsiniz, sorağınız niyə yoxdur? Haçandı işimizi gücümüzü atıb sizi axtarmaqla məşğuluq. Şəhərin bütün milis idarələrini ayağa qaldırmışıq. Bizi dolamısız nədir? Burada deyildim, Səlminas xanım. Bəkdaşova heç nə eşitmək istəmədi. Vüqarın sözünü ağzında qoydu. Zəhmət çəkməyin, hər şey bizə məlumdur. Məktubumuzu da almayıbsınız? Nə məktub, Səlminas xanım? Məktub da, institutun çağırış vərəqəsini, dəvətnaməsini. Yox, almamışam. Mənə heç nə gəlib çatmayıb. Ola bilməz, Bəkdaşova yırğalandı. Çatsa da boynunuza almazsınız. Əcəb işdir valla. Elə bil dədələri evindən küsürlər. Şükür kərəminə ilahi. Vüqar söz güləşdirmədi. Fərqi bir idi. Bəkdaşova öz gümanından dönməyəcəkdi. Xəfifcə gülümsünüb yerə baxdı. Ümumi işlər şöbəsinin müdirəsi əlini havada yellədib, birdən Vüqarın qolundan bərk-bərk yapışdı. Sanki onun qaçacağından, daha bu həndəvərlərdə gəlib görünməyəcəyindən qorxmuşdu. Bircə bəri gəlin siz Allah. Gözüm görə-görə keçin içəri. Yoldaş Həmzəyev hər gün qısınır məni divara. Elə hey sizi soruşur. Düşün qabağıma, öz əlimlə aparım təhvil verim ona. Yoxsa özünüzə qalsa, Allah bilir daha nə oyunlardan çıxarsız. İnstitutun elmi hissə üzrə direktor müavini Mürşüd Həmzəyev köhnə dəbli, dərin kürsüdə yanaki oturub, telefonda kiminləsə sakit-sakit danışırdı. Kip örtülmüş meşin qapının cırıltısına başını qanırdı. Vüqarı astanada görüb gülümsədi. Əl işarəsi ilə onu yanına çağırdı. Oturmaq üçün böyründə yer göstərib, telefon söhbətinə xüsusi gümrahlıqla davam etdi. Çox doğrudur, sizinlə tamamilə şərikəm. Təmiz vicdan insan üçün ən yumşaq balıncıdır. Bizim əsas vəzifəmiz həmin qüsurları aradan qaldırmaqda ona lazımi köməyimizi əsirgəməməkdir. Özü də buradadır. Yox, elə indi içəri girdi. Etiraz eləmirəm. Gələr yanınıza, özü ilə məsləhətləşərsiniz. Həmzəyev dəstəyi asıb Vüqara tərəf döndü. Onu xeyli süzüb, mənalı-mənalı qımışdı. Kəndinizin havası deyəsən sənə düşüb. Xeyli ətə qana dolmusan. Nəyə dizdiriblər? Quş iliyi, can dərmanı, professor. Həmzəyev bir anlığa sustu. Vüqarı diqqətlə yenə süzdü. Onun üçün mü belə ötkəmsən? Xeyr, professor, ötkəmliyimə ayrı səbəblər də var. Məsələn, kənd adamlarından gördüyüm minnətsiz qayğı, hörmət, ehtiram. Elə bunlar? Bunlardan başqa qədərsiz mehribanlıq, insana böyük məhəbbət. Özgə nə? Özgə iş nə? Yox, Həmzəyev başını buladı. Təbəssümlü gözləri qıyılıb balacalaşdı. Əsas bir şeyi gizlədirsən. Görürəm, orada sənə mübarizlik dərsi də keçiblər. Kişiləşmisən, danışığından hiss olunur ki, bizimlə döyüşə gəlmisən. Vüqar cavablarındakı qürur əhəngini dəyişmədi. Düz hiss eləmisiniz, professor. Döyüşə gəlmişəm. Öldü var, döndü yoxdur. Bax, bu oldu əsil kişi sözü. Həmzəyevin qaraşın sifəti daxili razılıq nurunda işıqlandı. İndi xoşuma gəlirsən, həqiqi elm adamına oxşuyursan. O dala çəkildi. Yumşaq kürsünün içinə cumdu. Səsi alçalıb yorğunlandı. Düzü, səndən bərk incimişdik. Meydandan qaçmağın, hamıdan xəbərsiz kəndə getməyin, elmi rəhbərini də, institutu da pis vəziyyətdə qoymuşdu. Səni istəməyənlər üstümüzə ayaq açmışdılar. Təəccüblü deyil, professor. Güçsüz düşmən həmişə kölgə qılınclayar. Bəs fərsiz igid necə? Fərsiz igid, Vüqar duruxdu. Söz ona aid idi. Fikirləşib zarafatla dedi. Ordunu bada verər. Aydındır. Həmzəyev cavabdan bu dəfə də razı qaldı. Kürəyini kürsünün söykənəcəyinə dayadı. Mürgü tutmuş adam kimi göz qapaqlarını asta-asta endirib sustu. Vüqar darıxdı. Əsas məqsəddən uzaq düşmüşdülər. Həmzəyev onu nə üçün axtardığını sanki unutmuşdu. Söhbətə özü körpü salmaq istədi. O dillənincə, direktor müavini hələ də gözü yumulu halda soruşdu. Haçan gəlmisən? Bu səhər. Vüqar dilini sürüyərək cavab verdi. Söhrab Murğuzoviçlə görüşmüsən? Xeyr, qatardan biraz var düşmüşəm. Belə? Həmzəyev gözlərini ləng-ləng açdı. Vüqara fikirli-fikirli baxdı. Demək, son hadisələrdən məlumatın yoxdur. Vüqar danışmadı. Ürəyi köksünü döyənək eləmişdi. Birdən-birə ciddi, müəmmalı sorğu-suala keçmiş direktor müavinindən nə isə pis xəbər gözlədi. Mürşüd Həmzəyev onu intizardan qutarmağa tələsmədi. Qılçını qılçının üstünə aşırıb, qollarını kürsünün dirsəkliyindən aşağı saldı. Əhvalat belədir. Sənin məsələnlə əlaqədar yeni elmi şura çağırıldı. Keçən dəfə günəşliyinin iclasdan yarımçıq çıxıb getməsi şura üzvlərində çaşqınlıq törətmişdi. Heç bir qərar qəbul olunmamışdı. Bəs yeni elmi şuranın qərarı nə oldu? Qərar çox yaxşıdır.
Günəşlinin təkidi ilə məsələ ətraflı müzakirə edildi. Sənin xeyrinə həll olundu. Nə cür? İşin elmi dəyəri və sənaye əhəmiyyətini yoxlamaq üçün komissiya yaradıldı. Mənim sədirliyimlə. Sizin? Bəli, mənim. Həmzəyev aspirantın təəccübünü narazılıq ifadəsi kimi anladı. Bəlkə etirazım var. Komissiyaya mənim sədir olmağımı istəmirsən? Vüqar rahat nəfəs aldı. Professor Həmzəyevin kollektiv arasında böyük nüfuzu vardı. Xeyrxah, çox obyektiv bir alim kimi hamının hörmətini qazanmışdı. Vüqarın öz iştirakı ilə çağırılmış keçən elmi şurada da o disertasiyanın lehinə danışmışdı. Belə bir adama nə etiraz? Heç bir etirazım yoxdur, professor. Yoxlamanı haçan başlamaq fikrindəsiz? Artıq başlamışıq. Həmzəyev qılçını qılçının üstündən götürüb dikəldi. Dodaqlarının uclarında səyriyən ilıq təbəssüm bütün çöhrəsinə yayıldı. Bəzi yoldaşlar kəndə gedib quş iliyi, can dərmanı yeyib keyfə baxırlar. Biz isə burada gecəni gündüzə qatıb onun əvəzindən tər tökürük. Vüqar zarafatı ciddiləşdirdi. Bağışlayın, professor, kiçik bir arayışım var. Sizin nəzərdə tutduğunuz o bəzi yoldaşlar kənddə bütün vaxtını keyfə sərf eləməyib, müəyyən işlər də görüb. Quş iliyi, can dərmanını isə yalnız mübarizlik güc-qüvvəsi üçün yeyib. Buna söhbətimizin əvvəlində özünüz də işarə vurmuşdunuz. Doğrudur, işarə vurmağına vurmuşdum. Amma ona hələ tam yəqinliyim yoxdur. Sən bunu sözlə yox, əməli işdə göstərməlisən. Göstərərəm, professor. Buna arxayın olun. Həmzəyev kürsüdən qurcalandı. Vüqara sorğulu-sorğulu baxdı. İndiyə də çox təvəzzükar, dili ağzı özündə bir gənc kimi tanıdığı Şəmsizadə nə üçün belə qürurlu, qürrəli idi? Nə üçün özünə bu qədər güvənirdi? Yoxsa lovğalanmışdı, yekəxanalı qazarına tutulmuşdu. Eyhamla dedi. Mən arxayınam, sənin isə arxayınlaşmağını bəyənmirəm. Əsas fəaliyyət meydanı hələ irəldədir, bundan sonradır. İş bütünlüklə hazır olub, təcrübələrin son nəticələri mətbuat səhifələrində çıxan kimi əminəm ki, böyük rezonans verəcək. Oponentlərin indikindən 1-5 artacaq. Və çox ehtimal ki, buradakı əleyhdarlarından qat-qat samballı alimlərlə döşləşməli olacaqsan. Qorxusu yoxdur, professor. Bu barədə gözəl bir xalq məsəli var. Saxsağan deyər, ağıllı mənə güllə atmaz, dəlinin də gülləsi batmaz. Həmzəyevin çal qaşları çatıldı. Vüqarı bu dəfə açıq narazılıqla süzdü. Çox qürrə-qürrə danışırsan. Biləydim nəyə güvənirsən. Bayırda elektrik zəngi boğuq-boğuq çingildədi. Nahar fasiləsini elan edirdi. Həmzəyev yığışdı. Xəstə mədəsi sancmağa başlamışdı. Bu ilk xəbərdarlıq idi. Yemək vaxtını bir az da gecikdirsə, sancıları güclənəcək, ona əziyyət verəcəkdi. Söhbəti qutarmağa çalışdı. Layihə hazırdır. Tanışlıq üçün institutun sınaq zavoduna göndərmişik. İstehsalatçılar texnologiyanı bizdən yaxşı bilirlər. Bayaq sən içəri girəndə zavodun direktoru Mövsumovla elə bu barədə danışırdıq. Telefon söhbətinizə eşitdim, professor. Zənnimcə direktor nə barədəsə sizə narazılığını bildirirdi. Bu mümkün şeydir. Hamımızın başına gəlib, kağız üzərində optimal laboratoriya şəraitində alınmış nəticələr böyük qurğularda, zavod miqyaslı sınaqlarda istənilən effekti vermir. Sonradan xeyli dəyişikliklər, əlavələr etmək lazım gəlir. Bir sözlə, dur, bu saat maşın tap, ged ora. Mövsümov səni gözləyir. Vüqar yerindən tərpənmədi. Pencəyinin yaxasını tələsmədən açıb, qoltuq cibindən əzilmiş, ucları bükülmüş bir dəftərçə çıxartdı. Sakitcə Həmzəyev uzatdı. Bu nədir? İndi dediklərinizin cavabı. Başa düşmürəm. Açıb oxusaz, başa düşərsiz, professor. Həmzəyev dəftərçəni çox könülsüz aldı. Həvəssiz-həvəssiz vərəqləyib çiynini çəkdi. Heç nə anlamıram. Bəlkə özün aydınlaşdırasan. Kənddə keçirdiyim günlərin bəhrəsidir, professor. Gündəlik yazmısan? Həmzəyev istehza ilə gülümsədi. Xeyr, Vüqar qəribə sevinclə dilləndi. Elmi işimə əlavələrim, düzəlişlərimdir. Əlavələrin? Həmzəyev qaşlarını dartıb alnına qaldırdı. Bəli, Vüqar yenə ötkəm cavab verdi. Hər şeyi yenidən düşünüb, məsələnin təzə həllini tapmışam. Kənddə çox qalmağımın əsas səbəbi də budur. Aha, Həmzəyev kipriklərini qırpa-qırpa sustu. Nə isə düşündü, sonra dikəlib kürsünü irəli sürüşdürdü. Dəftərçədəki kimyəvi hesablamalara diqqət kəsildi. Sifətinin həlim cizgiləri yavaş-yavaş sərtləşdi. Demək belə, katalizatora yeni komponent əlavə etmisən. Nə üçün? Səbəbi və şərhi orada var, professor. Biraz aşağıda. Həmzəyev diqqətini yenidən cəmlədi. Kipriklərinin narahat qıprımları get-gedə seyrəldi. Qırxılma vaxtı ötmüş üzünün dümağ, cot tükləri ilə oynayan barmaqları birdən hərəkətdən qaldı. Asta-asta sürüşüb uzun sov çənəsinin ucunda əyləndi. Maraqlıdır.
O, alnının dərin qırışlarını sıxlaşdırdı. Fikirli gözlərini yazıdan ayırmadan pıçıldadı. Demək sən katalizatoru mis, xrom və alüminium oksidləri əsasında sintez etmisən. Elədir, professor. Nə məqsədlə? Zənnimcə bu proses benzin və dizel yanacaqları ilə işləyən avtomobillərdən çıxan zəhərli qazları tamamilə zərərsizləşdirə biləcəkdir. Bəs elmi sübut, ispat? Budur. Vüqar şahadət barmağını dəftərçənin digər səhifəsinə yönəltdi. Həmzəyev bir müddət dinmədi. Kipriklərini yenidən qırpa-qırpa nə isə düşündü. Sonra stolunun yan siyirməsini tələsik çəkdi. Kağız və qələm götürdü. Burnunda mızıldana-mızıldana özü nə isə yazdı, hesabladı. Bir düsturu bitirib başqasına keçdi. Bu yoxlamalar hiss edilmədən uzandı. Ortaya çökmüş gərgin işgüzar sükut dəqiqələri uddu. Nahar fasiləsi də, mədə sancıları da tamam yaddan çıxdı. Bir azdan təcili idarə işi üçün içəri girmiş Bəkdaşova qapının kəndarında heyrətdən quruyub qaldı. Çibin uçda, vızıltısı eşidiləcək sakit otağı indi səs-küy bürümüşdü. Həmzəyev Vüqara, Vüqar da öz növbəsində Həmzəyevə macal vermədən hərarətlə danışır, nə isə göstərir, qızğınlıqla bir-birinə izah edirdilər. Bəkdaşova uzaqda durub onlara xeyli qulaq astı. Ancaq anlaya bilmədi ki, baş-başa verib diqqətlərini bir dəftərçədə cəmləşdirmiş bu adamlar höcətləşirlər, yoxsa bir-birinin fikrini bəyənib təsdiqləyirlər. Qanunpərəs arvada çox qəribə görünən, dərin təəccübünə səbəb olan başqa bir cəhətdə vardı. Onlar elə bir taytuş idilər, elə bir yoldaş, sirdaş idilər. Bəkdaşovaya aydın olmayan bir həvəsin odu, alovu alışıb yanırdı. Hər ikisini azacıq pörtüb tərləmiş sifətində böyük bir sevincin eyni cizgiləri, nişanələri həkk olunmuşdu. Ətrafda heç kimdən, heç nədən xəbərləri yox idi. Səliminəz Bəkdaşova cınqırını çıxarmadı. Onlara yaxın getmədi. Nədənsə narazılıqla dodaqlarını büzdü, çiynini çəkdi. Dabanı üstə geri dönüb qapını arxasınca asta və ehtiyatla örtdü. İçəridəki şən mübahisə bir saat çox davam etdi.